Azərbaycanlı zənginlər Avropa istehsalı olan bahalı avtomobillər alır. Onları Türkiyədə daha lüks edib, konfortlaşdıraraq Bakıya gətirirlər. Unikal.org Türkiyənin bu işlə məşğul olan Ertex Automotive şirkətindən əldə etdiyi məlumata görə, lüks avtomobillər bazar qiymətindən 3 dəfə baha qiymətə ölkəmizdə satılır. Bu ilin 6 ay ərzində Azərbaycanlı zənginlər, əsasən siyasətçilər, diplomatlar, iş adamları və şou-biznes adamları bu şirkətdən ondan çox avtomobil alıblar. Hazırda bu ilin sonuna kimi də daha 10 bənzər avtomobilin Azərbaycana gətirilməsi gözlənilir. Qeyd edək ki, şirkətin gətirdiyi ən ucuz avtomobilin dəyəri 100 min ABŞ dollarıdır. Şirkətə ən çox sifarişi Azərbaycan, Dubai, Qətər və Səudiyyə Ərəbistanı verib. Ümumilikdə, bu ilin 6 ay ərzində Azərbaycan da daxil olmaqla sözügedən ölkələrə Avropada istehsal olunan 47 lüks avtomobil satılıb.